Azerbaycan'da ilk koronavirüse yoluxma faktı təsdiqlənib. Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov Modern Az'a açıqlamasında Azerbaycan'da koronavirüse yoluxma faktını təsdiqləyib. O bildirib ki, rəsmi qurumlar tərəfindən bütün zəruri tədbirlər görülür. Mütəmadə olaraq vətəndaşlara məlumatlar veriləcək. İbrahim Məmmədov biraz əvvəl operativ qərargahdan Modern Az'a verilən təkzib xəbərinin yanlışlıq olduğunu deyib. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin mətbuat katibi Aynura Əhmədova Modern Az'a açıqlamasında faktı təsdiqləyib, insanlara diqqətli olmağa tövsiyə edib.